Ben size bir şey diyeyim, bu evvela Türkiye devleti ne kadar bize yakında olsa, kardeş de olsa hiçbir devleti de Türkiye'den sebep etmiyor. Bir devletin razı olmadan, devlet olmadan, resmi devlet olmadan ona girebilmez, onu bilirsiniz. Eksi halde bu işgal sayılır. Tabii ki Azerbaycan devlet bir prezidentinin de herhalde prezidentimiz beğenmeseydi, ne deseydi, o vazifeni icra eden İlham Aliyev'ti. Azerbaycan parlamentinde bu arada bir resmi kararı var. Hatta ben size diyeyim ki, SSR 20 yıl var 90. yılda. Ne kadar bunu gizleseler de. Rus koşunları, sen vatandaşlar, SSR'nin koşunları, Moskova, Azerbaycan'ın koşunu öz başına yer etmedi ha. Onu da resmileştiriblər. Mən şəxsən gözümlə görmüşəm o sənədi. Elmira Qafarovanın imzası ilə sonradan da həmin o Elmira Qafarovanı qəhrəman eləmək üçün çıxdı ruslara qarşı bir təbliğat çıxış elədi. Mən istəyirəm xalqımız bilsin ne belə şeyləri. Önəmli olan söz deyil ha dostlar. Ama mən danışıram ha. Mənə dinleyin, qulaq asın, inanın mənə. Ama buna kifayətlənməyin. Xahiş edirəm mən sizdən. Ben burada ne deyirəm, deyip çok şey diyebilirim. Eli güzel danışaram. Böyle hayli mal olarsınız. Ama sonra benim öz əməlimi yokluyun ha mütlər. Görün ben dediklerime uygun hareket edirəm yoksa yok. Bir şey dedim ben size. Heydər Əzimə karşı halkı təsəsliyirəm. Ama real olarak Heydər Əzimi aradan kaldırılması için əməli fəaliyyət göstərirəm yoksa yok. O məqam gələndə mən barmağımı kimi xeyirlə kaldırırım. Ona fikir verin aziz. Elmira Qafarovanın imzası ilə Azərbaycan Ali Sovetinin rəyasət heyətinin sədri kimi imzası var. Nə bilim kariyeristlər, terrorçular, nələr nələr ölkəni qızışdırırlar, təzri xahiş edirik, müdaxilə edirik. Moskva məktubları var, rəsmi qərarı var. Deməli, baxın, qərarı göndərirlər. Moskva onu əsas götürərək, qoşun yeridir burada. 120-dən çox adamımızı şəhid edir. Elmira Qafarova çıxır, o vaxt çıxdı radioya, güya Qarbaçova itiraz edir. Niye? Çünkü bizim xalqımız sadəlövh bir xalqdır. Təpizdən söhbət getmir, xalqların çoxu bu vəziyyətdədir. Siyasət də eləyirlər belə. Orada her şeyi rəsmiləşdirirlər, səni asıb kəsirlər, öldürürlər səni. Sonra gəlir, başlı səni yaxsı təşkil edir. Məhid Əli Ubeyşin ustası idi. Rəqibini öldürür, öldürtdürür, vurdurur. Deyək ki, Ziya Binədur rəhmətli, akademik, Sovet İttifaqı qəhrəmanı. Vurdurur ağzını attırır. Sonra onun dəfnini təşkil edirlər. Hələ bir baş dəyər hələ orada. Xalq deyir ki, nə böyük insan, nə bu eylər eləyir baba. Gözü sadə insan, gəldi heç mənim qəbrin üstündə baş əydi. Amma xalq fikirləşmir ki, bu dünən bu görba gör. Bu elçi bəyi ələ salır da, elçi bəy, elçi bəy deyirdi. Ağzı eləni danışırdı. Öldürəndən sonra gəlib onun qəbrin üstündə baş əydilər. Siyasət budur ha. Buna deyirlər böyük siyasətçi. Mən kimi yox. Mən nə fikirləşirəm, dilimi deyirəm sizə. Danışıram. Hamıya münasibətimi deyirəm. Çünki mən indi o məqamdayam, o vəziyyətdəyim. Mən xalqıma haqqı, həqiqəti deməliyəm. Doğru bildiklərimi deyim. Mən vecibə deyirəm mənə dediyim kimi incəzi, nə necəzi. O Elmar Akademiyası ilə bağlı dostlar, mən dedim, fikrim yarımsa kaldı. Dostlar mənə irad bildirirlər ki, niyə sən elə söz deyirsən? Mən birisi nə fərdi? Bilmiyorum ne derecede doğrudur ya yalandı. Teymur Lenk, Topal Teymur bize deyirler. Teymur Lenk Anadolu'nun gelip kırıp dağdan da buna soruşurlar ki ve siz özünüz bir Türk tayfalarısınız. Niye bir-biri kırırsınız? Sen niye bir öz soyundan olanları başına bu kadar zulüm atırsın? Onun məşhur bir sözü var. Bilmem yenilerim o hakikaten olup olmuyor. Ama okumuşum aradasa bunu ben. Deyir ki, taxtaların üstündə sudan keçib gələn gəmlərə deyirdi bunu. İngilislər haqqında danışırdı. Deyə taxtaların üstündə üzüb gələn bəzi adamların qarşısında ağzı sala düşən bu qövmün, bu türkün, mən nəinki başını kəsib qanım tökərəm, onun mən ruhunu qaşıyaram yer üzündə. Bu nasıl mənim soyumlandı, qanımlandı? Qorxaq bir tayfanın kökəsini mənəldir. Bu Teymur'un o vaxtı dediği sözdür. Mesela birisi sizin necədir? Biz insanıq.
Bizim de zayıf taraflarımız var. Bizim de müəyyən nöqsanlarımız ola bilər. Ama gerek insan kimi yaşayaq. Zatımıza, kökümüzde layık yaşayaq. Bayağı uzdan gelen kardeşlerin bazılarının dediği kimi, Ramin Məxsus Buzonların dediği kimi, bizim babalarımız var. Bizim yaddaşımızdan olan ne kadar silmeye çalışsalar da bir şey bilmek lazım. Söhbət əməldən gelir. Sən burada sənət imzala. Urusu çağır bura. Sonra çıx televiziyada, radioda başla söyməyə Qarbaçovu. Mən də sən qəhrəman kimi qəbul edeyim. Azərbaycan xalqını illərdir bu qaydaya əl asab doluyurlar. Mən də bunlar deməyə özümü boş bilirəm. Ki millət kardeşim, mən 27 il bunun içərisində olmuşam. Demişəm. Çox da belə bir ki, mən təzə deyirəm bu şeyləri. Üzr istəyirəm, sizə bir də yadıma düşdüm.